Otellerde monitoringler devam ettirilir. Dövlət Turizm Agentliyinin digər müvafiq dövlət qurumları ilə birgə apardığı nəzarət tədbirlərinin məqsədi otellerde pandemiya şəraitində qaydalara əməl edilməsini təmin etmək, həmçinin sahibkarları maarifləndirməkdir. Avqustun 24-dən başlayan monitoringlərə artıq Bakı və bölgələrdə 229 otel cəlb olunub. Bugünkü gün Bakıda artıq 6-cı həftədir ki, monitoring keçirilir. İlk 2 həftə turizm könüllülərin köməkliyindən keçirildi. Həmin turizm könüllüləri otel rəhbərlərinə kömək olurdular, dəstək olurdular, bu qanunlara riayət etməyə yardımcı olurdular və sonradan artıq bu həftələrdən digər 4 qurum da bizə dəstək olaraq bu monitorinqlara cəlb olunublar. Deməli, burada Dövlət Turizm Agentliyidir, Qida Təhlükəsizlik Agentliyidir, Dövlət Vergi Xidmətidir, Bakı Şəhər İcra Hakimiyyətidir və Səhiyyə Nazirliyi bizə yardımcı olurlar bu monitorinqlərdir. Obyektlərin metodik göstərişlərin tam şəkildə mənimsəməməsi bəzən tərəfimizdən müşahidə olunur. Hansı dezinfektantlardan istifadə olunması ilə bağlı məlumatsız olmaları və onların hansı normal çərçivədə istifadə olunması, məsələn, qəbul olunan qidalarda lazım icazə sənədlərinin hansı qaydada tələb olunması və hansı sənədlər olduqda qidaların qəbul olunması, bu kimi hallar əlbəttə rast gəlinir və bunların da aradan qaldırılması istiqamətində dərhal yerində tövsiyələr verilir və qaydalara riayət olunması ilə bağlı bir daha təkrarən onlara məlumatlandırılır.